Gəncə Şahmat Məktəbində aşağı yaşlı iti zəkə sahibləri arasında seçim xarakterli yarış başlayıb. Təhsil Respublika İdman Mərkəzinin Azərbaycan birinciliyinin zona mərhələsinə vəsqə verən yarışda 7 yaş qrupundan şahmatçılar mübarizə aparır. Şahmat mühitəsi arxasında 7-15 yaş arası olan oğlan və qızlar bacarığını nümayiş etdirirlər. Oyunlar həm İsveçrə, həm də dairəvi sistemlə keçirilir. Yarışların yekunlarına əsasən ilk 3 pilləni tutanlar zona mərhələsinə vəsqə qazanacaqlar. Zona yarışları Gəncədə keçiriləcəkdir. 24-31 oktyabrda keçiriləcəkdir. Orada vəsiqə qazananlar Azərbaycan birinciliyində iştirak edəcəklər. Azərbaycan birinciliyində vəsiqə qazananlar birinci yerlər dünya birinciliyində iştirak edəcəklər. İkinci yerlərdə Avropa birinciliyində iştirak edəcəklər.